Osaka Universiteti alfa şua terapiyası ilə o da davamlı prostat xərçəngi üçün dünyada ilk klinik sınaq keçirəcək. Universitetin təhqiqat qrupu yeni alfa şua terapevtik agentin astatin istifadəsi nəticəsində uğurlu inkişaf və onun heyvan modellərində effektivliyinin təsdiqlənməsindən sonra o da davamlı prostat xərçəngi xəstələri üçün mütəxəssislərin təşəbbüsü ilə ilk klinik sınaqlar başlayacaq. Bu, dünyada insan üzərində ilk klinik sınaq olacaq. Təhqiqatın baş mütəxəssisi Tadashi Watabe'nin sözlərinə görə, astatin bir sürətləndiricidən istifadə etməklə yerli istehsal edilə bilər və istehsal bazası yaratmaqla bir sıra pasiyentin xəstəxanaya yerləşdirmədən müalicə ala biləcəyi. Gələcəkdə astatinin bütün dünyada müalicəyə ehtiyacı olan prostat xərçəngi xəstələri üçün Yaponiya mənşəli müalicə vasitəsi kimi istifadə ediləcəyi də gözlənilir.